Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Müğənni Elnur Məmmədovun ikinci evladı dünyaya gəlib. Bu haqda sənətçi özü məlumat yayıb. O bildirib ki, oğlu dünyaya gəlib, Elnur evladına Məhəmməd adını qoyub. Şükür Allah, ən güzel hədiyən üçün Məhəmməd həyatımıza xoş gəldin deyə Elnur oğlu ilə fotosuna yazıb. Qeyd edək ki, Elnurun İnam adlı bir oğlu evladı da var.